görürsünüz ki, Qazaxıstanda cəmi 2-cə gün lazım gəldi ki, Nazarbayev rejimi çöksün. Putinin ətrafında yaratdığı peyk sistemi yavaş-yavaş çökür. Bu sözleri Kanal 13'e müsahibəsi zamanı Milli Şuranın sədri Profesör Cəmil Həsənli deyib. Profesör Lukaşenko ve Nazarbayev rejiminin ardınca Azərbaycan hakimiyyətinin də bu vəziyyətə düşməyəcəyinin heç kəsə məlum olmadığını bildirib. Deyim ki, Qazaxıstanda baş verən hadisələr gözlənilən idi və 30 illik bir diktatura Qazaxıstanda hökm sürürdü və biz əgər az əvvəl açılmış Pandora Papers və Chatham House'un London mülkləri ilə bağlı siyahilərinə diqqət edirsək, orada Azərbaycanla yanaşı, Rusiya ilə yanaşı, Qazaxıstan hakim elitasının mülkləri haqqında da məlumatlar var idi və burada Azərbaycanla belə deyək də ayaqlaşırdı Qazaxıstan, ən bahalı mülklər bu üç ölkənin korrupsiyoner rejim başçılarına məxsus idi və nəzərə alsaq ki, orada Nazarbayev 30 il müddətində özünə məxsus bir rejim qurmuşdu və həmişə də bu rejimlə öyünürdü və belə hesab eləyirdi ki, bu mükəmməl bir rejim qurubdu. Demokratiya olmayan yerdə, demokratik seçki olmayan yerdə, bilirsən, bu avtoritarlar görünməmiş dərəcədə ölkədən pul oğurlayırlar, vəsait oğurlayırlar və bu fonda özlərin çox güclü hesab eləyirlər və elə hesab eləyirlər ki, onların ölkələri də güclüdür. Amma əsl həqiqətdə bunlar bilirsən necədir? Ayaqları çöpdən olan dırnaqarası nəhənglərə bənzəyirlər və ilk həmlədən bunlar həmin o karton ev və yaxud da ki, o çöpdən olan ayaqlar titrəməyə başlayır və görürsünüz ki, Qazaxıstanda cəmi 2-cə gün lazım gəldi ki, Nazarbayev rejimi çöksün. Qiymət artımı, bilirsən, bu qiymət artımın biz şərh edərkən nəzərə almalıyıq ki, Qazaxıstanda həm əmək haqları, həm pensiyaların həcmi Azərbaycandan yuxarıdır, həm də qiymətlər Azərbaycandan aşağıdır, yer gəlmişkən deyim ki. Amma bununla bərabər, məsələn, Qazaxıstanda ayın birindən o qazın artırılmış qiyməti ki vardı, sıxılmış qazın artırılmış qiyməti, maye qazın artırılmış qiyməti. O artırılandan sonra belə Azərbaycandakı mövcud qiymətlərin dəfələrlə aşağıdır həmin qiymət. Amma bütün hallarda cəmaat buna dözmədi və o 30 illik diktatura Nazarbayevin qurduğu sistem iflasa uğradı və məlum olduğu kimi deməli, artıq hakim elita təcili surətdə ölkədən qaçır. Bu günləri günün birinci yarısında deməli, aldan informasiyalara görə 12 jet təyyarəsi, əlbəttə ola bilər ki, bundan da çox olsun, havaya qalxıb. Bu jet təyyarələr, bilirsiniz, oligarxlara məxsus təyyarələrdir və eyni zamanda 2 saat əvvəl Rusiya Xarici İşlər Nazirliyinin açıqlaması oldu ki, Nazarbayev deməli Rusiya Federasiyasına Mağlıciyə gəlməklə bağlı açıqlama veribdi. Yəni, söhbət o 30 illik diktatorunda ölkəni tərk etməsindən gedir və bütövlükdə sistemin böhranı yaranıbdı Rüfət bəy. Yəni görürsünüz, qiyməti aşağı saldılar, xalqın qəzəbi soyumadı. Hökuməti istifaya göndərdilər, xalqın qəzəbi soyumadı. Nazarbayev Təhlükəsizlik Şurasının rəhbəri vəzifəsindən uzaqlaşdırıldı, xalqın qəzəbi soyumadı. Və burada sistemin böhranı baş veribdi. Və o sistem ki, xalqın iradəsinə dayanmırdı, o sistem ki, 30 ildir xalqı asıllıqda saxlayırdı və 30 ildir xalqa limitləşdirilmiş bir həyat verirdi, həmin sistemin
böhranı başlayır. Və əslində mən düzün deyim sizə ki, bu məsələyə biraz geniş fonda baxmaq lazımdır. Bu Putinin öz ətrafında yaratdığı peyç sistemlərin böhranıdır. Və bu tərəfdə Lukashenko rejiminin başına gələnləri biz gördük. İndi Nazarbayev rejimi iflas etdi və sabah birisi gün, o birisi gün Azərbaycanda İlham Əliyev rejiminin yaxud da ki Rusiyanın peyk devletlerinden, etrafında olan peyk devletlerinden hansısa birinin demeli bu vəziyyətə düşməyəcəyinə heç bir etibar yoxdur. Və görürsünüz mü, o mif ki yaranmışdı demeli Nazarbayevin Qazaxıstanı, bugünləri artıq böyük şəhərlərdə, Qazaxıstanın böyük şəhərlərində Nazarbayevin heykəllərinin başına kəndir atıb endirdilər yerə. Bax, budur diktatorluğun faciəsi. Vaxtında normal bir idarəçilik yaratsaydı, demokratiyaya dayanan bir sistem yaratsaydı, bugünləri onun heykəlləri uçurulmazdı, özü də Rusiyaya getmək məcburiyyətində qalmazdı. Bu bilirsən, məsələn, bax, biz o London mülklərin ki misal gətirdi ya, artıq pul hardadır? Əgər adam 1 milyarda yaxın və 1 milyarddan da yuxarı Qazax elitası Londonda və yalnız Londonda mülklər alıbsa, deməli bu xalqdan uğurlanmış vəsaitlərdir də, artıq 5 qəpik pul harda varsa, bu kimin əlində artıq pul varsa avtoritar rejimlərdə, bu xalqdan uğurlanmış pullardır.